Azərbaycan Respublikasının təhsil inkişafı üzrə dövlət strategiyası sənədində yazılır. Ali təhsil müəssisələrinin təhsil tədqiqat innovasiya mərkəzlərinə çevrilməsinə dəstək verən və rəqabət qabiliyyətli mütəxəssis hazırlığını təmin edən ali təhsil standartları tətbiq olunmalıdır. 1992-ci ildə özəl alim məktəblər yaradılandı. Biz elə düşünürdük ki, onlar dövlət alim məktəbləri ilə rəqabətdə önə çıxacaqlar. Lakin bu baş vermədi. Hər ikisi zəiflədi və məşhur reytinqlərdə çox aşağı pillələrdə qərarlaşdılar. Əgər ali təhsildə bu rəqabət mühiti formalaşmadısa, digər sahələrdə mən düşünürəm ki, bu daha böyük çətinliklər yarada bilər. Azərbaycan tibb təhsili tibb universitetində və Naxçıvan Dövlət Universitetində aparılır. Bunlar necə rəqabət apara bilərlər? Harada rəqabət yoxdursa, orada gerilmə var. Və təklif edirəm ki, ali təhsil məsələlərinin, rəqabət münasibətlərinin tənzimlənməsinə ayrıca bir fəsil ayrılsın. Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasında tələbə sayının 75 minə qaldırılması nəzərdə tutulur. Bu kəmiyyət dəyişikliyidir. Tələbələr hansı alim məktəblərə yönləndirəcəklər? Reytinqlərdə yüksək mövqe tutan alim məktəblərə xüsusi dəstək müəyyənləşdirilməlidir.